Əməkdaşımız Nuray Mustafa da ağalı sakinlərinin bu sevincinə şərik olub və indi biz birbaşa bağlantıda ondan kənd sakinlərinin təəssüratlarını öyrənəcəyik. Salam Nuray, 29 ildən sonra öz doğma elinə köçən sakinlərin keçirdikləri hissləri bizimlə bölüşün. Hər vaxtınız xeyir olsun. Əfsanə, sizi və tamaşaçılarımızı Zəngilandan salamlayırıq. Bəli, həyəcanlıdırlar. Kənd sakinlərinin təəssüratlarını da elə çatdıracaq. Bundan əvvəl elə süjetimizdə də qeyd elədiyimiz kimi bu dəfəki 3-cü köçdə 10 ailə 45 nəfər üzvü, 10 ailənin 45 nəfər üzvü iştirak edirdi. Artıq biz onların müəyyən qədər təəssüratlarını ötürməyə çalışdıq. İndi də elə ağalı sakinlərindən birinin qonağıyıq. Müsahibin var yanında öz təəssüratlarını elə istərdi ki, özündən eşidək. Həyat Salmanova yanındadır. Hər vaxtınız xeyir olsun Həyat xanım. Həyat xanım, artıq 30 ilə yaxın bir müddətdən sonra artıq öz evinizdəsiniz, yurdunuzdasınız. Hisslər necədir? Hisslərimiz çox böyükdür. Biz bura gəldik ilk addımımızda çox sevindik. Həyəcanımızın həddi hududu yox idi. Biz prezidentimizə Cənab İlham Əliyevə çox təşəkkürümüzü, çox sağ ol deyirik. Onun xanımı Mehriban xanıma təşəkkür eləyirik ki, bizi bu cür gözəl evdə, şəraiti, hər bir şeylə təmin olunmuş evdə qarşılandıq. Bizi çox gözəl qarşıladılar burada. Üzr istəyirəm, sözünüzü kəsirəm. Siz artıq 30 ilə yaxın bir müddətdə sonra artıq öz evinizdəsiniz. Necə getmişdiniz, necə qayıtdınız? O ilk dəfə görəndə hisslərinizi eşitmək istərdik. Biz 93-cü ildə bizi Arazdan keçirdilər. Biz Arazdan keçib İrandan getdik Azərbaycana. Sonra 29 il keçdi. Pastayanlı buranın arzusunla yaşadıq ki, nə vaxtsa qayıdaq geri. Biz bura qayıdandan sonra çox sevinirik, çox həyəcanlıyam. İlham Əliyevə çox-çox təşəkkür eləyirəm. Onun xanımına təşəkkür eləyirəm. Şəhidlərimizə Allahdan rəhmət arzulayıram. Qazilərimizə can sağlığı, uzun ömür arzulayıram. Onların sayəsində biz bu evə sahib olduq. Biz bugün o qədər sevindik, öz ailəmizdən bir yerdə, öz evimizin içində oturduq, stol arxasında özümüz çay içdik. Çox sevinirik. Bu gecə öz evimizdə rahat yatacaq. Təşəkkür edirəm. Xeyirli olsun bir daha. Təbrik edirik. Bəli, qeyd etdiyimiz kimi artıq 3-cü köç baş tutdu bugün. Bununla yanaşı qeyd etmək istəyirəm ki, Ağalı kəndinə sakinlərin gəlişi mərhələli şəkildə həyata keçiriləcək və bir məqamı xüsusi vurğulamaq istəyirəm ki, bura köçən sakinlərin eyni zamanda belə deyək ki, onların burada yaşamaları üçün hər cür infrastruktur şəraiti təşkil edilib. Eyni zamanda onların məşğulluğunun təmin olması istiqamətində də təbii ki, işlər gedir. Bununla bağlı növbəti buraxılışlarımızda da məlumatları verəcək. Hələlik bizim çatdırmaq istədiklərimiz bunlar idi. Buyurun, söz yenidən sizdədir. Çox sağ olun Nuray, təşəkkür edirik. Bir daha nəzərinizə çatdıraq ki, əməkdaşımız Nuray Mustafa bizə ağalıya köçən sakinlərin təəssüratlarını çatdırırdı.